Dövlət Miqrasiya Xidməti tərəfindən qanunsuz miqrasiyaya qarşı keçirilmiş tədbirlər zamanı 2 Hindistan, 1 Pakistan və 3 Nepal vətəndaşı saxlanılıb. Araşdırma zamanı məlum olub ki, Bakıda Hindistan vətəndaşı Verma Dalip Kumar öz həmvətəni tərəfindən təsis edilmiş Mobstran Travel vasitəsilə sosial şəbəkələrdən istifadə etməklə əcnəbilərin Azərbaycana gətirilməsini və burada yerləşdirilməsini təşkil edib, onların müvəqqəti yaşamaq üçün icazə vəsiqələri ilə təmin olunmasına dair vədlər verib. Nepal vətəndaşları da həmin şirkət vasitəsilə Azərbaycandakı əlaqələndiriciləri Verma Dalip Kumarla əlaqə yaradıblar. O, həmin Nepal vətəndaşlarını dələduzluq yolu ilə aldadaraq onların 2500 dollar pulunu mənimsəyib. Bundan əlavə, Verma Dalip Kumar Nepal vətəndaşlarına nəzarət və onların yeməklə təmin olunması məqsədilə aylıq 200 manat müqabilində Pakistan vətəndaşı ilə razılaşıb. Görülmüş tədbirlər nəticəsində həmin şəxslər tərəfindən Nepal vətəndaşlarının Azərbaycana gətirilərək qanunsuz miqrantlara çevrilməsi və negativ miqrasiya kanalının təşkil edilməsi cəhdinin qarşısı alınıb. Eyni zamanda ölkə ərazisində qanunsuz yaşayan bir nəfər Nigeriya vətəndaşında təhlükəli yoluxucu xəstəliyi aşkarlandığından ölkə hüdudlarından çıxarılması inzibati qaydada təmin edilib.